Salam əziz gənclər, layihəmizin bugünkü qonağı Brandmaker Fərid Məhərrəmlidir. Hazırda dünya və Azərbaycanda rəqəmsal marketinqin inkişafı necədir? Hal-hazırda rəqəmsal marketinq dediyimiz proses avtomatlaşdırılmış, süni intellekt əsaslıdır və dataya əsaslanan bir sistem üzərindən işləyir. Düzdür, Azərbaycanda da bununla bağlı bir hərəkətlilik var, amma hal-hazırda ümumi baxdığımız zaman köhnə ənənəvi metodlarla işlər görülür. Amma düşünürəm ki, yaxın 3-4 il ərzində bu proses də qlobalda olduğu kimi bizim bazarda da tamamilə avtomatlaşdırılmış dataya əsaslı olacaq. Azərbaycan brendləri niyə qlobal rəqəmsal bazada daha az görünür? Əsas səbəbləri nələrdir? Ümumiyyətlə burada çox faktorlar var, yəni xarici və daxili faktorlar amili var, amma ümumi götürsək, ilk öncə marka sahiblərinin, sahibkarların markalarını qurarkən lokal fokuslu olmasıdır. Yəni bizdə yaradılan şirkətlərin böyük əksəriyyəti əsasən daxili bazara fokuslanıbdır. Bu birinci faktorlardan birisidir. İkinci bir faktorlardan götürdüyümüz zaman, marketinq mövqeyindən baxdığımız zaman burada markanın dili, brendingi, onun SEO-su, kontenti, bu kimi faktorları da əgər siz qlobal bir fokusda işləyəcəksinizsə, bunun üzərindən qurmalısınız. Təbii ki, burada ikinci bir ana faktorlardan birisi də büdcədir, maliyyə məsələsidir. Çünki qlobalda bildiyimiz rəqabət faktoru ilə lokaldakı rəqabət faktoru arasında çox böyük fərq var. Yəni ümumi olaraq götürdüyümüz zaman bu sahibkarın sonuncu məntiqinə əsaslanır ki, onun sonuncu məqsədi nədən ibarətdir? Əgər sahibkar yerli bazara fokus olub oradan maliyyə əldə etmək istəyirsə, budur. Təbii ki, bunun digər bir faktorları var ki, biz əvvəlki illərə baxsaq, yəni biz 70 il Sovetlər dönəmində qalmışıq və orada bizim ümumiyyətlə kapitalist düşüncəmiz məhv edilib, çünki orada bir sosial bir cəmiyyət olub. Ondan öncəki illərə də baxsaq, biz xanlıqlar dövrü falan kimi bir dövrlərdə yaşamışıq deyə, bizdə ümumiyyətlə bu qlobal markalaşma prosesi son 30 ildə, yəni biz müstəqillik əldə etdiyimizdən sonra olub, amma inanıram ki, yaxın gələcəkdə dünya səviyyədə markalar çıxacaq ölkəmizdə. Sizcə gələcək marketoloq hansı texnoloji və analitik bacarıqlara sahib olmalıdır? Mütləq şəkildə dataya əsaslanan vizuallaşdırma öyrənməlidir. Yəni burada SQL dediyimiz məsələlər var, eyni zamanda Microsoft'un Power BI kimi məsələləri var ki, mütləq şəkildə yeni bu sahəyə gələn yoldaşlara ilk tövsiyəm dataya əsaslanan bir vizuallaşdırmanı öyrənsinlər. İkinci bir faktor mütləq şəkildə marketing automation öyrənsinlər. Bu müxtəlif CRM proqramlarıdır. Məsələn, birini deyə bilərəm Hotspot CRM proqramıdır və yaxud da digər automation proqramları var. Mütləq şəkildə onu öyrənsə və üçüncü və hal-hazırda dünyanın trendi süni intellekt alətləri ilə işləmə bacarıqlı olmalıdır. Bu üç aləti mütləq şəkildə bilməlidirlər ki, gələcəkdə işləri daha rahat və tələb görən olsun. Sizcə AI və avtomatlaşdırma rəqəmsal marketinq mütəxəssisin işini asanlaşdırır, yoxsa hər hansısa bir gələcək üçün maneə yaradırmı? Süni intellekt dediyimiz bir məsələ belə izah edə bilərəm ki, sizin gündəlik rutin işlərinizi rahatlaşdırmaq üçündür. Amma süni intellekt kreativ düşüncəyə sahib deyil. O emosional davranışa sahib deyil və bunun üçün də sizə ehtiyac var. Amma gündəlik rutin işlərinizi, ənənəvi vaxt itkisi olan işlərinizi aradan qaldırmaq üçün süni intellekt çox əla bir vasitədir, dəstəkləyici bir qüvvədir. Amma hal-hazırda mütləq şəkildə süni intellektə ehtiyac var, amma onun sizin işinizi əlinizdən alması hal-hazırda mümkünsüzdür. Çünki onun humanoid düşüncəsi və kreativ yanaşması olmadığına görə siz onu sadəcə özünüzün bir işçiniz kimi görüb ondan maksimum dərəcədə faydalana bilərsiniz. Azərbaycanda gənclərin startaplara marağı necə dəyərləndirirsiniz? Hansı çatışmamazlıqlar var və yaxud da hansı fürsətləri onlar görmürlər? Gənclərin startaplara maraqları var, bəli, doğrudur, amma onlar daha çox startapı bir ideya kimi görürlər. Yəni onların bir ideyası var. Amma indiki gənclərdə ən çox çatışmayan cəhət davamlılıq yoxdur. Yəni onlar əsasən belə izah edim, prosesə deyil də nəticəyə, uğura fokuslanırlar. Yəni və nəticədə ona görə də ideyaların böyük əksəriyyəti yarı yolda dayanır və uğurlu olmur. Startaplarda düzgün komanda seçimi nə qədər əhəmiyyətlidir? Siz komanda qurarkən nələrə daha çox önəm verirdiniz? Startaplarda hər şey dəyişkəndir. İdeyalar dəyişə bilər, market fit dəyişə bilər, strategiyalar dəyişə bilər. Amma ən önəmli dəyişməz olan komandadır. Ümumiyyətlə komanda dediyimiz şey
bir-birini tamamlayan, ortaq vizyona sahib olan insanların birliyidir. Yaxşı bir komanda ən bəsit və ən bərbad ideyanı belə çox mükəmməl bir hala gətirə bilən bir toplumdur. Ona görə startapların ən önəmli hissəsi və ən önəmli faktoru mütləq və mütləq şəkildə yaxşı bir komandaya sahib olmaqdır. Yaxşı bir komanda, yəni %50 bu işi başaracağınızın bir isbatıdır. İlk startapına başlamaq istəyən bir gəncə konkret 3 tövsiyə versəydiniz nə olardı? Real problemə fokuslansın. Mütləq şəkildə başqaları ilə fikirlərini danışsın. Üçüncü təklif edəcəyim sözümsə yaxşı bir mentora sahib olsun. Çünki bu üç birləşən onu yanlış yollardan yayınmağa və səhv etməyin qarşısını almağa kömək edəcək və bir də ən son olaraq çox düşünməyi buraxıb cəhdlər etsin. Çünki bəzən mən startaplarda bunu çox görürəm. İnsanlar otururlar, fikirləşirlər, amma 100 fikir bir həlli ortaya qoymur. Amma startapın özünün yarama məntiqi də bundan ibarətdir ki, startap dediyimiz şey çətin yol deməkdir. Çətin yol və o çətin yolu getmək üçün də müxtəlif cəhdlər etmək lazımdır. Ona görə də hər zaman dediyim bir məsələ var. Sadəcə cəhd etmək lazımdır. Alınarsa uğurdur, alınmazsa da təcrübədir məntiqinə əsaslanaraq. Rəqəmsal marketinq və texnologiya sahəsində gənclər hardan başlamalıdır? Bunun üçün çoxlu vasitələr var. Artıq elm və texnologiya və məlumat hər kəs üçün əlçatandır və hər kəs üçün rahatdır. Dünya tarixində heç vaxt belə bir dönəm olmayıb ki, bilik və informasiya bu qədər əlçatan və ucuz olsun. Bu gün Google-un müxtəlif sertifikat proqramları var, tamamilə ödənişsiz. Eyni zamanda çoxlu sayda Coursera, Udemy kimi platformalar var. Çox-çox ucuz qiymətə, bəzən tamamilə pulsuz oradan kurslar almaq olur. YouTube-un özündə müxtəlif mentorların hazırladığı yüzlərlə sırf vizual dərsliklər var. Eyni zamanda əgər daha dərindən öyrənmək istəyirsə, spesifik öyrənmək istəyirsə, dünyanın böyük platformalarında Orsit.org kimi platformalarda böyük araşdırmalar var, yəni elmi araşdırmalar var. Hətta bu dərinlikdə belə tamamilə ödənişsiz əldə edə bilər. Eyni zamanda belə deyək, artıq internetdə nəyə necə axtarsan belə bilgiyə çatırsan. Yetər ki bir hədəf olsun, yetər ki məqsəd olsun və o bilgi artıq tamamilə pulsuzdur. Gənclərin çoxu startap deyir, amma davam etdirmək çətindir. Sizcə səbəb nədir? Səbəb başda da dediyim kimi, səbəb ondan ibarətdir ki, bizdə hər kəs finişə fokuslanır. Yəni finiş dediyimiz şey nədir? Hər kəs uğura fokuslanır. Hər kəs son nəticədə investisiya almağa fokuslanır. Hər kəs fokus olur belə deyək, şirkətinə yeni stakeholderların qoşulmasına, amma heç kim o prosesə fokus olmur. Əslində finiş çox qısa bir dönəmdir. Yəni siz qurdunuz, 10 il o startapı işlətdiniz və bir gün satdınız. Yəni sadəcə siz o bir günü görmək istəyirsiniz. Yəni hal-hazırdakı cəmiyyətdə. Amma əslində o 10 ili görmək lazımdır. Yəni gənclərdəki ən böyük problem davamlılıqdır və davamlılığın da olmasının məntiqi ondan ibarətdir ki, biz yaşayırıq sadəcə sonluğu. Yəni finişi yaşayırıq. Amma startapın prosesin özünü yaşasaq, o zaman finish zaten bir gün gələcək, yəni və o zaman da hər kəs zaten sizi alqışlayacaq, bütün işıqlar sizin üzünüzə vuracaq. Uşaqlığınızdan bəri sizə ruh verən ilk ideya nə olub? Bu ideya indi nə dərəcədə formalaşıb? Mən məktəbdə çox yaxşı oxuyan bir uşaq olmuşam. Aşırı dərəcədə çox yaxşı oxuyan uşaq olmuşam. Hətta belə izah eləyim ki, mənim valideynlərim ümumiyyətlə mənə heç vaxt oxumaqla bağlı bir baskı etməyiblər. Hətta deyərdim ki, mən şənbə, bazar günləri məktəblərin olmadığına hər zaman üzülmüşəm. Mənə görə birinci gün dərsin başlamaq çox mükəmməl bir şey olub. Mən bunun çox gec bir yaşda fərqinə vardım ki, mən niyə uşaq vaxtı, yəni mənə görə məktəbə getmək və məktəbdə oxuduğum 11 il həyatımın ən xoşbəxt dönəmi idi. Amma mən sonralar bunu başa düşdüm ki, mənim məktəbdəki əslindəki ən böyük motivasiyam müəllimlərin məni təbrik eləməyi idi, məni alqışlamağı idi, mənə xoş sözlər deməyi idi, gündəliyimə 5 yazmağı idi və mən başa düşürdüm ki, bu əslində məktəbdə mən dərs oxumurdum, sadəcə bir yarış idi. Yəni mən gedirdim bu gün Azərbaycan dili ədəbiyyat fənninə hazırlaşırdım ki, yaxşı oxuyurdum ki, gedib dərsdə onu danışım və müəllim mənə 5 yazsın. Və müəllim mənə desin ki, afərin. Sırf o afərin sözünə və 5-ə görə bir də mən bu yarışın içində olmuşam 11 il. Yəni 11 il sadəcə bunu yaşamışam və digər karyera dönəmimdə də artıq mən başa düşdüm ki, mənim əslindəki həyatdakı missiyam insanlar üçün
cəmiyyət üçün faydalı bir şeylər etməkdir ki, insanlar buna görə mənə çox sağ ol desinlər. Bəzən deyirəm, mənim çox sağ ola ehtiyacım yoxdur. Yox, insanların həyatda iki şeyə ehtiyacı var. Bir, maddi şeylərə ehtiyacı var. Yəni həyatını keçimli saxlamaq üçün. Bir də emosional şeylərə ehtiyacı var. Yəni siz düşünün ki, sizə xoş söz deyəndə insanlar gülümsüyür. Onlara pis söz deyəndə onlar aqressivləşir, yəni üzgün olur. Bu həyat da belədir. Ya mən düşündüm ki, mənim uşaqlığımdan gələn bu vərdişim bu formada indiki həyatıma təsir edir və ideyalarım da onun üzərindədir. Mənim qurduğum ideyaların 90%-i təsir yönümlü, insanların həyatını rahatlaşdıran və zamanlarına qənaət edən işlərdir. Eyni zamanda insanların biznes problemlərini həll etməyə yönəlik işlərdir. Bəlkə də başqa ideyalar da ola bilərdi, amma bu ideyaların olmaması səbəbi daha çox insan yönümlü və insan təqdirə layiqliyi qazanmağı istəyimdən irəli gələn bir şeydir. İndiki ideyalarım da zaten o məktəbdən formalaşan bir şeydir. Düşünürəm ki, məktəb mənə bu şeydə çox böyük vizyon qazandırıbdır. Azərbaycanda hazırda e-ticarət sahəsində hərəkətlilik yüksəkdir. Bu barədə siz nə düşünürsünüz? Bəli, ümumiyyətlə bizim hal-hazırda ölkəmizdə çox yüksək bir trenddə olan sahə və hətta deyərdim hal-hazırda ən yüksək trenddə və sürətlə yuxarıya hərəkət edən sahə e-ticarət sahəsidir. Burada bir çox faktorlar var. Birinci faktor pandemiya dövründən sonra, post-pandemiyadan sonra insanlarda formalaşan onlayn alış-veriş vərdişləridir. İkinci faktor qlobal oyunçuların, yəni qlobal e-ticarət brendlərinin yerli bazara gəlməsidir. Üçüncü faktor yerli bazarda və yerli sahibkarlar tərəfindən müxtəlif e-ticarət və marketplace platformalarının xalqın istifadəsinə verilməsidir. Amma düşünürəm ki, yaxın 5 ildə ümumiyyətlə çox hiperaktiv bir dönəmə girəcək Azərbaycan bazarı, Azərbaycan e-ticarət bazarı və burada da yaxşı fürsətlər var hal-hazırda. Yaxın 5 ildə ölkədə e-ticarətlə bağlı necə bir yeniliklər olacaq? Ümumiyyətlə, yaxın 5 ildə ümumiyyətlə artıq Instagramdan alış-veriş anlayışı ləğv olacaq ilk öncə. Mən onu gözləyirəm. Şərhlərə plus atın, sizə cavab göndərəcək vərdişləri ləğv olunacaq. İnsanların kart məlumatlarını yazmaq qorxusu ləğv olunacaq. Yaxın 5 ildə düşünürəm ki, artıq Azərbaycanda mobil tətbiq əsaslı bir e-ticarət bazarı möhkəmlənəcək. Artıq onlayn ödəməsi olmayan platformalar məcburən olsalar belə bura keçid edəcəklər. İnsanların gündəlik həyatlarındakı rutin alış-verişlərinin %90-lıq bir hissəsi tamamilə e-ticarətə keçiriləcək. Çünki hal-hazırda bu proses 60-ın 40-ada, hal-hazırda 60% ənənəvi üsullarla edirik, 40% e-ticarət üsuluna edirik. Amma yaxın bu 5 ildə ümumiyyətlə biz artıq alış-verişə zaman xərcləməyi tamamilə lüzumsuz görəcəyik. Xüsusən bu böyük şəhərləşmələrdə baş verəcək. Təbii ki, regionların da adaptasiyası bu böyük şəhərləşmədə bu proses bitəndən sonra başlayacaq. Yaxın 5 ildə Azərbaycan e-ticarət bazarının kapitalizasiyasını hardasa 1 milyard dollar civarında görürəm. Yəni 1 milyard dolları keçəcək. Yəni belə bir düşüncəm var. Eyni zamanda inanıram və hal-hazırki bazar strukturu da onu göstərir. Tədbirli.com, Webinno, xariciyyəget.net, brandmaker.az ideyalar necə yaranıb? Əslində bu bəzən insanlar elə başa düşürlər ki, mən deyirəm ki, axşam yatmışam və səhər durmuşam, belə bir ideya yaranıb. Yox, bu zaman içərisində mənim yaşadığım və qarşılaşdığım problemlərin mənim beynimdəki həlləri olubdu. Yəni mən zamanla hal-hazırda məsəl üçün bizim Amerikada bir e-ticarət proyektimiz var, giftarex.com. Bu insanlara 60 saniyə ərzində şəxsləşdirilmiş hədiyyə tapmağa kömək edir. Bunun yaranması necə olub? Eynən onlar kimi olubdu. Mən hədiyyə axtararkən çoxlu vaxt itirirdim və problemlə qarşılaşırdım və nə alacağımı bilmirdim. Və nəticədə belə bir ağlıma ideya gəlmişdi ki, biz bunu necə edək ki, qısa bir zamanda mən ora büdcəni yazım, həmin adamın adını, soyadını yazım, adamın yaşını, cinsiyyətini, maraqlarını yazım və sistem mənə hədiyyələr təklif etsin, gedim onu digər platformalardan tapım. Və bu formada ortaya, yəni Brandmaker də eynən bu formada yaranıbdı. Yəni necə ki, vaxtilə Azərbaycanda e-ticarət altyapısı yox idi. Biz o zamanlar qurmuşduq onu. Və hətta xaricə get necə yaranıb, insanları xaricə
o zamanlar yəni xarici get hardasa 10 ildən çoxdur bir fəaliyyət göstərir. Yaranma məntiqi ondan ibarət idi ki, insanlar o vaxtı xaricə getməkdə əziyyət çəkirdi və biz buna bir köməklik edirdik avtomatlaşdırılmış bir formada. Yəni tədbirli də eynən onun kimi bir event həlli problemi yaşayan bir insanlardan ortaya çıxmışdı. Yəni mən daha çox maraqlı ideya axtarmıram. Yəni bizdə insanların böyük əksəriyyəti startup dediyiniz zaman düşünür ki, nə qədər maraqlı ideya tapsam o qədər uğurlu olar. Yox. Mənim əslindəki həyatdakı missiyam solution makeram. Yəni həll yolu axtaran insanam. Yəni həyatdakı hər şeyə həllə fokus olan insanam. Və qarşılaşdığım bütün problemləri isə biznesə çevirib onun üçün bir həll yolu təklif etməkdə görürəm. Və bunun da tək yolunun elmdə və texnologiyada olduğuna inanıram ki, bu yaratdığımız layihələr də aşağı-yuxarı bu formada formalaşıblar. Bunun üçün çoxlu vasitələr var. Artıq elm və texnologiya və məlumat hər kəs üçün əlçatandır və hər kəs üçün rahatdır. Dünya tarixində heç vaxt belə bir dönəm olmayıb ki, bilik və informasiya bu qədər əlçatan və ucuz olsun. Bu gün Google-un müxtəlif sertifikat proqramları var, tamamilə ödənişsiz. Eyni zamanda çoxlu sayda Coursera, Udemy kimi platformalar var. Çox-çox ucuz qiymətə, bəzən tamamilə pulsuz oradan kurslar almaq olur. YouTube-un özündə müxtəlif mentorların hazırladığı yüzlərlə sırf vizual dərsliklər var. Eyni zamanda əgər daha dərindən öyrənmək istəyirsə, spesifik öyrənmək istəyirsə, dünyanın böyük platformalarında Orsit.org kimi platformalarda böyük araşdırmalar var, yəni elmi araşdırmalar var. Hətta bu dərinlikdə belə tamamilə ödənişsiz əldə edə bilər. Eyni zamanda belə deyək, artıq internetdə nəyə necə axtarsan belə bilgiyə çatırsan. Yetər ki bir hədəf olsun, yetər ki məqsəd olsun və o bilgi artıq tamamilə pulsuzdur. Uşaqlığınızdan bəri sizə ruh verən ilk ideya nə olub? Bu ideya indi nə dərəcədə formalaşıb? Mən məktəbdə çox yaxşı oxuyan bir uşaq olmuşam. Aşırı dərəcədə çox yaxşı oxuyan uşaq olmuşam. Hətta belə izah eləyim ki, mənim valideynlərim ümumiyyətlə mənə heç oxumaqla bağlı bir baskı etməyiblər. Hətta deyərdim ki, mən şənbə, bazar günləri məktəblərin olmadığına hər zaman üzülmüşəm. Mənə görə birinci gün dərsin başlamaq çox mükəmməl bir şey olub. Mən bunun çox gec bir yaşda fərqinə vardım ki, mən niyə uşaq vaxtı, yəni mənə görə məktəbə getmək və məktəbdə oxuduğum 11 il həyatımın ən xoşbəxt dönəmi idi. Amma mən sonralar bunu başa düşdüm ki, mənim məktəbdəki əslindəki ən böyük motivasiyam müəllimlərin məni təbrik eləməyi idi, məni alqışlamağı idi, mənə xoş sözlər deməyi idi, gündəliyimə 5 yazmağı idi və mən başa düşürdüm ki, bu əslində məktəbdə mən dərs oxumurdum, sadəcə bir yarış idi. Yəni mən gedirdim bu gün Azərbaycan dili ədəbiyyat fənninə hazırlaşırdım ki, yaxşı oxuyurdum ki, gedib dərsdə onu danışım və müəllim mənə 5 yazsın. Və müəllim mənə desin ki, afərin. Sırf o afərin sözünə və 5-ə görə bir növ mən bu yarışın içində olmuşam 11 il. Yəni 11 il sadəcə bunu yaşamışam və digər karyera dönəmimdə də artıq mən başa düşdüm ki, mənim əslindəki həyatdakı missiyam insanlar üçün, cəmiyyət üçün faydalı bir şeylər etməkdir ki, insanlar buna görə mənə çox sağ ol desinlər. Bəzən deyirəm, mənim çox sağ ola ehtiyacım yoxdur. Yox, insanların həyatda iki şeyə ehtiyacı var. Bir, maddi şeylərə ehtiyacı var. Yəni həyatını keçimli saxlamaq üçün. Bir də emosional şeylərə ehtiyacı var. Yəni siz düşünün ki, sizə xoş söz deyəndə insanlar gülümsüyür. Onlara pis söz deyəndə onlar aqressivləşir, yəni üzgün olur. Bu həyat da belədir. Yəni mən düşündüm ki, mənim uşaqlığımdan gələn bu vərdişim bu formada indiki həyatıma təsir edir və ideyalarım da onun üzərindədir. Mənim qurduğum ideyaların 90%-i təsir yönümlü, insanların həyatını rahatlaşdıran və zamanlarına qənaət edən işlərdir. Eyni zamanda insanların biznes problemlərini həll etməyə yönəlik işlərdir. Bəlkə də başqa ideyalar da ola bilərdi, amma bu ideyaların olmaması səbəbi daha çox insan yönümlü və insan təqdirə layiqliyi qazanmağı istəyimdən irəli gələn bir şeydir. İndiki ideyalarım da zaten o məktəbdən formalaşan bir şeydir. Düşünürəm ki, məktəb mənə bu şeydə çox böyük vizyon qazandırıbdır. Gənclərin çoxu startup deyir, amma davam etdirmək çətindir. Sizcə səbəb nədir? Səbəb başda da dediyim kimi, səbəb ondan ibarətdir ki, bizdə hər kəs finişə fokuslanır. Yəni finiş dediyimiz şey nədir? Hər kəs uğura fokuslanır. Hər kəs son nəticədə investisiya almağa fokuslanır. Hər kəs fokus olur belə deyək, şirkətinə yeni stakeholderların qoşulmasına, amma heç kim o prosesə fokus olmur. Əslində finiş çox qısa bir dönəmdir. Yəni siz qurdunuz, 10 il o startupı işlətdiniz və bir gün satdınız. Yəni sadəcə siz o bir günü
görmək istəyirsiniz. Yəni hal-hazırdakı cəmiyyətdə. Amma əslində o 10 ili görmək lazımdır. Yəni gənclərdəki ən böyük problem davamlılıqdır və davamlılığın da olmasının məntiqi ondan ibarətdir ki, biz yaşayırıq sadəcə sonluğu, yəni finişi yaşayırıq. Amma startupın prosesin özünü yaşasaq, o zaman finiş zaten bir gün gələcək yəni və o zaman da hər kəs zaten sizi alqışlayacaq, bütün işıqlar sizin üzünüzə vuracaq.